kazandı. Çok sağ olun ya. Çok sevindim ki Azerbaycan bayrağını kaldırabildim burada. Ne hoş bana. Ben bu yarışı çok güçlü 5 toplantılarına geçmiştim. Gecem gündüzüm yok idi. Her gün əziyyət çekirdik. Əziyyətimizin bayrağı yerde kalmadı, şükür olsun. Mən en esas İtalyan rəqibi hazırlaşırdım. Çünkü ben Avropa Çempionatında İtalyan rəqibi bir xala düzmüştüm. Mən hələ Məlim Medort mənimle hazırlaşanda sırf olarak yani, bu İtalyan dumanısının üzerine hazırlaşırdıq. Yani bilirdik ki yani, bu dumanısına gələcək finala. Şükür olsun ki, ağıllı taktikadan tutduq ve çempionluğa layık olduq. Allah'a çok şükür. Əziyyətimiz yerdə qalmadı. Azərbaycan xalqını təbrik edirəm. Mən özüm 44 günlük vətən müharibəsi iştirakçısı olarak Azərbaycan prezident tərəfindən 3 medalla tərtib olmuşam. Mən qalib ölkənin qalib döyüşçüsü kimi bura yollanıb və qalib ölkənin qalib nümayəndəsi kimi qalib oldum. Allah'a çox şükür. Bütün Azərbaycan xalqını təbrik edirəm. Yaşasın Azərbaycan xalqı. Fərid, belə havada döyüşçüsünün havasıda, yəni kəsib dəstəyə Azərbaycanlı fanatların dəstəyə və belə yəni həyəcan verirdi ya da güc verirdi. Mən sizi inandırım ki, mən hələ bir ki Polşada yox, hələ bir ki öz doğma vətənimdə vuruşurdum. Yəni azərkeşlərimiz o qədər çox, yəni bu hava çox güclü idi ki, yəni inandırım sizi, yəni qırağda döyüşdüyümü təsəvvür eləmirdim. Çox xoşbəxtəm, Azərbaycan xalqı daim öz idmançılarının yanındadır. Yaşasın Azərbaycan xalqı. Çox sağ olun bildirirəm. Bəlkə dediniz ki, məhz bu idmançıya qarşı siz hazırlaşırsınız. Mənim maraqlıdır, yəni onun üstün cəhəti nə idi və sizin uduzduğunuz görüşdə hansı cəhətiniz var idi ki, onu bu günləri aradan qaldırıb qalib gəlməyə bacardınız? Mən dünən elə sizə mən dedim ki, mən İtalyan döyüşçüsünə mən uduzmamışdım. Məni orada onu İtalyan döyüşçüsünə hakimlər uddurmuşdu. Məni hakimlər uddurmuşdular. Bir xala hakimlər İtalyan döyüşçüsünə qələbə qazandırmışdı. Amma mən burada fakt olaraq yəni sübut elədim ki, mən ondan güclüyəm. Mən onu 4 xal, 5 xal üstünə vurdum. Çox sevindim. Çox sağ olun. Çox sağ olun. Dövrlər fərq, dövrlər. Çox sağ olun. Müəllim, gəl nə şəkil çəkdirəyim bir yerdə. Hə, çək.